Qazana bilmirəm, iş yoxdur. Ailəmin maliyyə xərclərini ödəyə bilmirəm. Bunları kanalımıza bildirən Saatlı rayon Qaralar kənd sakini Vəliyev Asif Ağakişioğlu onu da qeyd edir ki, oğlu da iş tapmır. Sosial problemlərin məncənəsində ailəsi ilə birlikdə boğulurlar. Aidiyyatı qurumlardan, rayon icra hakimiyyətindən kömək istəyir. Vətəndaşı dinləyək. Vəliyev Asif Ağakişioğlu. Mən problem bundan ötəridir ki, yəni mənim oğlum müharibə veteranıdır. 3 dənə də oğlu var. Sab Azərbaycanın bayrağını qaldırandır. Özüm bu günə kimi işləmişəm. Məsələn, bütün Avstraliya işimiz adımı görmüşəm. Dolanışığım olub. İndi dolana bilmirəm. Yəni açıq-aşkar sizə bildirmək istəyirəm. İş yerim yox, güc yerim yox. Uşaqların maması da xəstə. Atası da ki 80 manat nəvazitlə heç bir kommunalını ödəmir. Qaldı ki, nənəsi də zob xəstəsi. Vallahi gücüm çatmır da. Yəni sizdən çox xahiş edirəm. Bu evim də kərpic evdir, köhnə evlərdəndir. Vallahi partlı ev də özdə. Müraciətim odur ki, yəni işıqlandırasınız. Vallahi mən dolanışığa görə vəziyyətim çox ağırdır. Mağazaya məsələn mən bir dəqiqə 400-500 manat borcum var. Allah'ım olsun gedirəm. Deyir asıl tabi olmaz. Yoxdur da. Mən bunları nəylə dolandırım, nəyə gizliyim sizdən? Gəlib evi də çəkə bilərsiniz, həyəti bacanı da, hamısı necə lazımdır. Yəni maraqlana da bilərsiniz mənim dolanışığımı. Necədir, yəni ki, hamısının olanı deyirəm. Qaldı ki, o uşağın da, axırıncı uşaqda oğlum gəldilər, dedilər belə, mən də verdim, getdi. Axırıncı uşaqda ona baxmayaraq, müharibədə oğlum döyüşə-döyüşə dünyaya gəldi. Yəni bunun hamısı faktdır. Nə var olanın deyirəm. Xahiş edirəm, gəlib bunu işıqlandırasınız, çəkəsiniz. Oğlum da Vəliyev Elçin Asifoğlu, özüm də Vəliyev Asif Ağakişioğlu.